Biləsuvar rayonunda şəhid kapitan Elçin Tağıyev dəfin edilib. Biqazın unikal orqa istinadən məlumatına görə şəhidlə əvvəlcə Biləsuvar rayonunun Zəhmətabad kəndindəki ata evində vida mərasimi baş tutub. Vida mərasimində Biləsuvar rayon icra hakimiyyətinin başçısı Faiq Qürbətov, rayon ictimaiyyətinin nümayəndələri, kənd sakinləri və şəhidin yaxınları iştirak ediblər. Mərasimdən sonra şəhid Zəhmətabad kənd qəbrəstanlığında dəfin edilib. Qeyd edək ki, şəhid kapitan Elçin Tağıyev 1989-cu ildə Biləsuvar rayonunun Zəhmətabad kəndində doğulub. Allah rəhmət eləsin.